olan iki tane oğul babası var. İki əsker böyüdü. Onların biri atasının uzağında böyüyü babası görür. Ama digeri isə ismet olmadı. Atası ilə görüşə bilmədi. İki yadigarı var. Allah korusun onları. Gedəndə belə atasına, anasına əmanət edib onları. Allah kumadı rəhmət eləsin. Adını doyurlar babasının adı. Allah ona da rəhmət eləsin. Bu sonuncudur. Heç kim səni sevməmişdi sevdiyim qədər. Heç kim səni sevməmişdi sevdiyim qədər. Sənsiz başım çəkdi bilirsən nələr. Qalmadı taqət, düşdü təravətdən könlüm. Səndən sonra yaşayıram elə bil hədər. Axı hər şey yaxşı ikən dəyişdi nədən? Niyə belə tez ayrıldın, yazıldı qədər? Evin divarları da rəngin dəyişdi tamam. Səndən bizə xatirə qaldı cansız şəkillər. Ömrün necə də qısa oldu dalələr kimi. Elə bir gülsüz qaldı güllü çəmənlər. Hər gün özümü dınadım etdim mühakimə. Hər gün özümü dınadım etdim mühakimə. Kaş mənə dəyəydi səni xan qəlbələr. Bu qədər qəmləri daşımaqdan yorulduq tamam. Neçə vaxtı məni sıxır, incidir kədər. Hara baxıramsa gözlərim səni axtarır. Elə ki tapmadı o zaman məni qüssə öldürər. Bağışla ki can verdiyin yerə gələ bilmədim. Bağışla ki can verdiyin yerə gələ bilmədim. Ayaqlarım gəlmir axırı sənsizliyindir o yerlər. Mənə şeir yazmağı da sən öyrətdin. Çox gecələr yuxusuz qaldım islandı bərəqlər. Yolunu gözlədim hər akşam səhər. Yolunu gözlədim hər akşam səhər. Axı kimi ortalar yox olur, gedir kölgələr. Əhməd, bir torpağın boynunda ki şəhid qəbri var. Bir torpağın boynunda ki şəhid qəbri var. O yerdə azalar sevinclər, gözlərlə mənə. Allah rəhmət eləsin. Allah sən eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qovadın da atasına, anasına, əmirlərinə, yaxınlarına, ailəsinə dəyin üzünlə başlarına deyilir. Onun üçün anasını qovuşlar, atasını qovuşlar. Burada ki, anaları.